Salam dostlar, hamınızı xoş gördük. Bugün sizinlə birlikdə 4-cü sinif riyaziyyat dəftərindən səhifə 63 və 64-də olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və like atmağı unutmayın. Gəlin başlayaq. Xətti diaqram 1. Xətti diaqramda 4 A sinifi üzrə həftə ərzində məktəbə gələn şagirdlərin sayı haqqında məlumat verilib. A. Həftə ərzində məktəbə gələn şagirdlərin sayı necə dəyişib? Uyğun cavabı qeyd et. 2 uşaq artıb, 3 uşaq azalıb, 1 uşaq artıb, dəyişməyib. Bu variantı qeyd edirik. B. Həftənin hansı günü məktəbə gələn şagird sayı ən çox olub? Həmin gün məktəbə gələn uşaqların sayı nə qədər olub? Çərşənbə axşamı 28. Həftənin hansı günü məktəbə gələn şagird sayı ən az olub? Həmin gün məktəbə gələn uşaqların sayı nə qədər olub? Çərşənbə 25. Həftənin hansı günü məktəbə gələn şagird və sayı əvvəlki günlə müqayisədə dəyişməyib? Cümə. Həftənin hansı günü məktəbə gələn şagird sayı əvvəlki günlə müqayisədə daha az artıb? Cümə axşam. 2. Diaqramda 6 ay ərzində musiqi alətləri mağazasında satılan musiqi alətlərinin sayı haqqında məlumat verilib. A. Hansı aylarda tar satışı əvvəlki ayla müqayisədə artıb? Aprel, iyun. B. Tar satışı hansı ayda əvvəlki ayla müqayisədə ən çox artıb? Aprel. C. Hansı aylarda kamança satışı əvvəlki ayla müqayisədə artıb? Aprel, iyun. D. Kamança satışı hansı ayda əvvəlki ayla müqayisədə ən çox artıb? Aprel. Keçək səhifə 64-də. Hansı ayda tar satışı əvvəlki ayla müqayisədə dəyişməyib? Fevral. Hansı ayda kamança satışı əvvəlki ayla müqayisədə dəyişməyib? Mart. Hansı ayda tar və kamança satışı bərabər olub? Həmin ayda satış nə qədər olub? May 18. İyun ayında satışlar yanvar ayı ilə müqayisədə artıb yoxsa azalıb? Nə qədər? Tar artıb 1 ədəd, kamança artıb 1 ədəd. 6 ay ərzində musiqi alətlərinin satışları necə dəyişib? Tar dəyişməyib, azalıb, artıb, azalıb, artıb. Kamança azalıb, dəyişməyib, artıb, azalıb, artıb. 3. Marketdə saat 12:00-17:00 aralığında hər saat əvvəlki saatla müqayisədə müştəri sayının dəyişməsi qeyd edildi. Məlumatlara əsasən xətti diaqramı qur və suallara cavab ver. Xətti diaqramı mənim qurduğum kimi qurursunuz. Burada yazılıb, onlara da baxaraq belə yaza bilərsiniz. A. 12:00-da saat 12:00-da marketdə neçə müştəri var idi? 20. Hansı saatda müştəri sayı ən çox oldu? 14:00. Hansı saatda müştəri sayı ən az oldu? 15:00. Hansı saatlarda müştəri sayı bərabər oldu? 16:00, 17:00. Xətti diaqrama əsasən əlavə bir neçə sual tərtib et və cavablandır. Belə bir sual yaza bilərsiniz. 12:00-15:00 aralığında marketdə cəmi neçə müştəri oldu? 23 TL, 30 TL, 35 TL, 20 bərabərdir 105. Belə dostlar, bugün də sizə tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyinizcə oldu. Əgər bəyəndinizsə videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik.